Dəvət olunur. 77 kilogram çəki dərəcəsində. Orxan Yariyev. Və onun rəqibi Mirəli Hüseynov. Yaşlı, 1 metr 77 santimetr boylu, bir profesional döyüşdə bir qalibiyyəti olan TT döyüş klubunun təmsilcisi, qırmızı küncün sahibi Orxan Yariyev və onun rəqibi 24 yaşlı. 1 metr 77 santimetr boylu, iki profesional döyüşdə bir qalibiyyəti, bir məğlubiyyəti olan Həmzəyev döyüş klubunun təmsilcisi Mirəli Hüseynov. Bir dövrə işləyir.
kendisine şampiyon kardeşlerine selam gelmemi. Ona ben de tuhaf başkanına kadar istemiyorum. Dostlarımıza destek olmalara, dualarına göre minnettar Allah'a şükür olsun. İnşallah sevgilimizi hepsi tamamlayacağız. Siz, ne dediğim, menajmen adını kaçırmış. Doğru olmalısın.